O deyib ki, şirkətin səhmdarları da türk olduğu üçün traktor klubu ilə birgə layihə üzərində çalışmağı təklif etdilər. Nəticədə klubla birlikdə Azertel sim kartları layihəsinə start verildi. Azertelin danışıq tariflərinin olduqca aşağı olduğunu deyən təvəkkülü Şərqi Azərbaycan əyalətində şirkət və təşkilatlara xüsusi sim kartların veriləcəyini bildirib. Şirkətin icraçı direktoru sim kartların qiymətini açıqladıqdan sonra artıq bütün filiallarda satışa başlanıldığını deyib. O bildirib ki, abunəçilər üçün yaxın gələcəkdə türk dilində fəaliyyət göstərən əlaqə mərkəzi də yaradılacaq. Təvəkkülü tərəfdarları Əl-Cəzirə takımı ilə görüşdə traktora lazımi dəstəyi verməyə çağırıb. Tədbirdə traktor klubunun məhsulları da iştirak edib. İcraçı direktor Mustafa Acorlunun müavini Məhəmməd Buraqdəm Şərəbiyani klubun uğur qazanması üçün onun maliyyə baxımından güclü olmasının vacibliyinə toxunub. Ona görə də o, komanda tərəfdarları və mətbuat orqanlarını Azertel şirkətinə dəstək verməyə çağırıb.